Sentyabrın 18-də elə bir gözəl hava idi ki, Durna qatarı mənim toyum günü gəldi, başımızın üstündən keçdi, getdi. Sevindim ki, bu yaqın çox uğurlu olacaq. İki gün toy oldu, biri qonaqlar üçün, biri kəndçilərimiz üçün. Azərbaycanın əksər rayonlarından toya gəlmişlər Göyçüyə. Xoşbəxt olduq, yaxşı olduq. Yallı bizim Türk dünyası üçün, təkcə Qərbi Azərbaycanlar üçün yox, hamımızın birlik əlamətidir. Biz oradakı əl-ələ tuturuq, oynayırıq, bir əlimizdə yaylıq. Yəni bu onu göstərir ki, bu xalq əvvəldən də biri olub, sonra da biri olacaq. Neçə ki var əbədi yaşayır, bu xalq yaşayırsa onun biriyi də yaşayacaq. Qədim və zəngin tarixə, mədəniyyətə malik olan xalq həm də çox qədim adət-ənənələrə malikdir. Adi mətbəx mədəniyyətindən tutmuş, toy adət-ənənələrinə qədər, davranış qaydalarına qədər Qərbi Azərbaycanda bunlar həmişə yüksək səviyyədə olub. Orada ailədə böyük-kiçik yeri, atanın yeri, ananın yeri, gəlinin yeri, oğlun yeri, qızın yeri, övladların bütövlükdə yeri, nəvələrin yeri, hamısı yazılmamış qanunlar kimidir. Və burada asaqqal sözü həmşə həll edici söz olub. Kənddə nə dava, nə məsəl, nə barışma söhbət olub, gəl atam aparırlar. Ki, bu asaqqal bu sözü desə, hə yox, bu deməsə, barış yox. Və kədəndə də, indi bəzən biz də uşaqlar da yanına gedirdik, yorunda gedirdik, içəri girən kimi hamısı dururdu, buyur, başlatır, buyur, barıda odur. Bax, asaqqallığı mən belə görmüşəm. Bizim nəsir şəddadilər dövlətinin yaradıcılarıdır. Bu nəsirin asaqqalları bir nətəli sultanla başlayıblar və onlardan da kiçik olub Aslan Sultan Sarıyan. Bu təqribən 1700-ci illərdə anadan olubdur. Qərbi Azərbaycanda, Vedidə. Aslan Sultan Şadlinski Vedibasarın rəisi olur. Nəsrullah bəy Şadlinski, onun nəvəsi düşür. Heydər bəy Şadlinski, Bala Sultan Şadlinski, Böyük Ağa Şadlinski, Makinskilər. Bizim nəsildə 12 nəfər general olur. Bu işin öhdəsindən ancaq sən gələ bilərsən, Abbasqulu bəy. Tutaq ki, Kərbəlayı mən eşitdi. Əsə onun öz taliyi necə olacaq? Hələlik bu barədə elə bir göstəriş yoxdur. Ona sonra baxarıq. Mənə qatı söz lazımdır. Söhbətin nəticəsi bundan çox asılıdır. Mən yalan danışa bilmərəm. Toxunmarıq ona. Abbasqulu bəy elinin, tarixinin, nəsilin, obanın, ümumiyyətlə Qərbi Azərbaycanın bir sıra rayonlarının bugün salamat Azərbaycanda gəlib yaşamalarının səbəbkarıdır. Abbasqulu bəy 18-ci ilin axırı, 19-cu ilin əvvəli 50 mindən yuxarı əhalini
İranın Xoy ve Mərənd şəhərinə apardı, salamat bir il yaşadı ve orada ona təklif elədilər ki, səni Xoy Mərəndin valisi təyin edir, qal burada, dedi, yox, mən vətənimə qayıdacağım. Ve o insanları getirdi Vedbasarda, Zəngibasarda yerleştirdi təzədən. 14 kəndi qırğından saxladı. Abbasqulu bəy Aslan Sultanın nəvəsi idi. Filmdə olan adlar heç bir quraşdırma deyir. Və orada da fikir verirsiniz. O ölüm mərasimində deyir ki, deyirlər Abbasqulu bəyə vururlar, belə şey olar. Bütün kənd gəldi, qoymadı özü bastırdı. Cəmaat dağılıb Kərbəlaya, tək qalmışıq. Hamı Abbasqulu bəyin dəfnindədir. Bütün Azərbaycanda olduğu kimi, məsələn, bayramlara götürsəniz, daha çox yayılan və həmişə qeyd edilən bayram təbii ki, bizim Novruz bayramı idi. Qərbi Azərbaycanın aşları çoxdur. Lobeni də pişirirlər, evdə kəsmə əriştəyini də pişirirlər, altına tüyox döşüyüb də pişirirlər, başı qaralı aşqara da pişirirlər. Mən də düyünlə lobyanı qaynatdım, əriştəyini bir yerdə qatdım içinə. Üstünə soğança qaydım, tüyüxdüm, altına da kartoşka döşəmişəm. Xəngəl pişirirlər bizdə, ən çox hamur xörəyi üstün verirdilər. Xaşıl pişirirdilər, quymaq pişirirdilər. Mənim 3 dənə oğlum var, 1 dənə qızım var. Oğlumun ikisi Krasnodardadır, ona da sirdə işləyirlər. Üzeyirdəkin ilə Amerikadadır. Üzeyir Qərbi Azərbaycanda yaşayanda 11 yaşı var idi. 3-cü sinif oxuyurdu. Rusiyada gedəndən sonra da orada davam elədi, oxudu. Dəcəllik də var idi, amma çox qoçaq uşaq idi. Məktəb qutardan sonra getdi, Moskvada girdi sirk məktəbinə. Oradan özləri göndərirdilər xarici ölkələrə, amma qayıdıb gəlirdi. Sonra Amerika'ya gitti. What's your name? Uzi. Uziyer. Uzi. Uziyer. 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 Yəqin ki, şansdır, bilmirəm, elə yarışlarda işləyə-işləyə. Amerikadakı yarış var idi, o yarışa onu dəvət elədilər. Bu yarışda da finala qədər getdi. Ondan sonra getdi, o 6 metrlikdə hündürdə durdu, 7 dəqiqə neçə saniyə mən durmuşdum. My name is Uzir, I'm free ladderman from Azerbaijan. Elə orada kitaba düşdü. Bir o kitaba düşəndən sonra da məşhurlaşdı. Məsələn, Azərbaycan xalqı da hamısı fəxr edirdi ki, Amerikanı ayağa qaldırıbdı. Mən də bir valideyn kimi sevinirdim, əlbəttə. Həm Cənubi Azərbaycan arasında, həm indiki İran İslam Respublikası arasında, o cümlədən Avropa ölkələrində yaşayırlar. Və bizim qardaş Türkiyədə, Cənubi Azərbaycanda, sonra Mərkəzi Asiya ölkələrində bilavasitə İrəvanlılar nəslinə aid olan çox böyük sayda ailələr yaşayır. Thank you.
İrəvan xanlığı hələ Əfşarilər dövründə yaranıb. Hüseynqulu xan bütün sərdarilərin, bugünkü sərdarların dünya üzrə səpələnmiş, həm də Azərbaycan xanlıqlarının ən parlaq nümayəndələrindən biri olub. Məhz Hüseynqulu xanın dövründə istər iqtisadi cəhətdən, istər elm təhsil sahəsində, istər mədəniyyət sahəsində böyük istişarişlər edib. Böyük ənənələr formalaşmışdı orada. Poeziya məktəbi, aşıqlar məktəbi, tətbiqi sənət nümunələri, çoxlu tarixi memarlıq abidələr. Bizdə sevgi yarandı mədəni irsimizə, köklərimizə, o zamanki yaradılan əsərlərə. Yəni ki, Lalə xanımın da yaradıcılığında, oğlum Toğrulda da onlarda bax həmin onların düzəltdiyi zərgərlik əşyalarıdır, başqa zinət əşyalarıdır. Oradakı naxışlar hamısı Sərdar sarayının, Abbas Mirzə sarayının o xan sarayındakı panolardakı elementlər var, nəbati elementlər. Ondan sonra tarixi memarlıq abidələrinin müəyyən öz elementləri var. Bizim yaratdığımız sandıq üzərindəki elementlərdə də var. Məqsədimiz odur ki, orta statistik azərbaycanlı türk insanı bu əsərlərə baxanda bizim həm keçmişimizə, həm keçmişimizin zehniyyətini oxuya bilsinlər. Qərbi Azərbaycan, Azərbaycanın milli mədəniyyətinin, elminin, ümumiyyətlə, milli şuurun inkişafında xüsusi xidmətlər olan, müstəsna xidmətlər olan şəxsiyyətlər yetişdirib. Ailələr vardı ki, bu ailələr istər İrəvanın özündə, istər Qərbi Azərbaycanın, Zəngibasar, Ağbaba, Amasiya, Zəngəzur, Göyçə, bu ərazilərdən həddən ziyadə çoxlu alimlər, dövlət xadimləri, hərb xadimləri, insanlar çıxıb ki, onlar Azərbaycan tarixində qızıl hərflərlə iz qoyublar. Əgər biz İrəvan şəhərini götürsək, dünya şəhşünaslıq elminin inkişafında və Rusiyada, Rusiya imperiyasında şəhşünaslıq elminin əsaslarını qoyanlardan biri Topçubaşovlar ailəsidir. Mirzə Cəfər Topçubaşov. O, Sankt-Peterburq Universitetində bilavasitə Şəhşünaslıq fakültəsinin açılmasında, kafedranın yaradılmasında onun müstəsna xidmətləri var. O ailə, o nəslə mənsus olan insanların ən böyük nümayələrindən biri Əlimardan bəy Topçubaşovdur. Onun özü də Peterburq Universitetinin hüquq fakültəsini bitirmişdir. Və təsəvvür edirəm, burada diqqəti cəlb edən bir məqam var. O, rus dilini, fransız dilini, alman dilini çox mükəmməl bilirdi. Nəslin nümayəndələri, həm də onu deyim ki, elmin bütün sahələri, maraq göstərən insanlar Qərbi Azərbaycan arasında həddən ziyadə çoxdur. Burada 19-cu əsrin 80-ci illərində yaradılan İrəvan gimnaziyasının məzunları var ki, bunlar, bilirsiniz, dünya miqyaslı alimlərdir. Onlardan biri Əziz Əliyevdir. Onlardan biri Əhməd Rəcəblidir. Əhməd Rəcəbli 1924-cü ildə İtaliyanın kənd təsərrüfatı Kral Akademiyasını bitirir. Bu adam 7 dil bilirdi. Onun adına indi Bakı şəhərində küçə var. Yaxud götürsəniz Mustafa bəy Topçubaşovun özü. Onun 2-ci dünya müharibəsi illərində fəaliyyətinə nəzər salsanız, hələ sonraki dövrlərdə demirəm. Azərbaycan tibb elminin inkişafında və bütövlükdə Azərbaycan tibb elminin bütün sahələrinin inkişafında onun müstəsna xidmətləri var. Və o nəslin nümayəndələri, onun oğlu İbrahim bəy Topçubaşov həm həkim, cərrah olmaqla bərabər, həm də sənətşünasıdır, musiqi sənətində böyük xidmətləri var. Bu da qovları xüsusi olaraq qeyd etmək istəyirəm və bu insanların
fəaliyyəti həmişə diqqət mərkəzində olub. Çox böyük məsuliyyət. İki şəxsiyyətin, yəni alimin övladı olmaq, hətta biraz da onun çətin tərəfləri də olub. Geyimdə, hərəkətimdə, hətta yemək tərzimizə belə diqqət yetirirdilər. Budaq müəllimə Zərfə xanımın yanında mən çox şey öyrəndim. Bəlkə də Azərbaycan dilində bugün nitqim formalaşması, sərbəst danışmağım, bu müəllimlik sənəti sevməyim, müəllimlik peşəsini seçməyim. Bugünə qədər geyimdə o müəyyən, hətta belə deyim sizə ki, o xarici görünüşümdə hər zaman deyirdim ki, Zərfə xanım necə olub, mən də elə geyinəcəm, elə gedəcəm və bu davam edir bugünə qədər. Hətta bəzən nəvələr, övladlar biraz köhnə dövrün adamları kimi yanaşırlar, ancaq elə deyil. Hətta belə süfrənin düzəlişi, qonağı qarşılamaq, qonağı yola salmaq, İravanda o pişən xörəklərin qaydası bugünə qədər bizim ailədə gedir. Yəni, onun əlindən davam elətdirirəm mən. Hətta o xanım deyirdi ki, odun üstündə biz ocaqda xörək pişiririk. Bütün onlar İravan xanlığından gəlib, onlar məndədir, qazanlar da, o sac da, hətta o ət qovurub küpədə qoyurdular, küpələr də məndədir, gəlib qoyurub saxlamışam. Onlar hər ikisi də Moskvada aspiranturanı bitiriblər və çox qəribə taleyləri var. Deməli, axşam kitabxanadan çıxanda Budaq müəllim görüb ki, İravan ləhcəsində kimsə qarşıda iki nəfər qız danışır. Elə orada baxın, taleyə baxın. İravanda ikisi də eyni pedagoji məktəbi qutarıb bitiriblər. Gəlib və burada pedagoji universiteti biri coğrafi fakültəsini, biri filologiya fakültəsini bitirib. Aralarında bir il fərq olub. Ancaq o tanıyıblar bir-birlərini tələbə kimi. Budaq müəllim axı həm də komsomolun katibi olub universitetdə. Aktiv olublar ümumiyyətlə, ictimai həyatda da. Və sonra get Moskvada tanış ol, taleyə baxın. İnsan, Azərbaycan elə bir qarışı yox idi ki, onun bütün landşaftını əzbər bilirdi. O zəlzələrdi, vulkan püskürmələridir, daşqınlardır, bunların ayrı elmi araşdırmaları var. Ancaq bu, Azərbaycan atlasının, landşaftının demək olar ki, imza atanlardan, ən böyük alimlərdən biri olub. Zərfə xanım cavan yaşlarında elmlər namizədliyi müdafiə edeyim, sonra elmlər doktoru, dilçiyin üstündə adi əməkdaşdan başlayıb, sonra gəlib şöbə müdür olub, sonra direktor mavin olub, direktor vəzifəsində çalışarkən dünyasını dəyişib. Azərbaycan dilinin yaranması, Azərbaycan dilinin tarixi. Nəsimi adına dilçilik unsudu elə bil ki, onun yaratdığı bir beşi idi. Budaq müəllim Ağsaqqallar Şurasının sədri olub, Ağsaqqalımız olub. Bizim evin bir xüsusiyyəti var idi də. Bütün Orta Asiya, Zakafqaziya hamı gəlirdi müdafiə eləməyə. Hətta bir otağımız var idi orada, o qonaq otağı idi. Biz artıq baxmırdıq ki, bu gürcüdür, və yaxud tatardır, və yaxud ləzgidir, yəhüdüdür, belə bir şeylər yox idi bizim ailədə. Tövrüdə götürəndə, müasir Azərbaycan rufqasının, o cümlədən 70 il Sovet imperiyasının tərkibində olan Azərbaycan SSR-nin, elminin, mədəniyyətinin, milli şuurunun inkişafında müstəsna xidmətdə olan şəxslərin bir neçəsinin adını demək olar. Məsələn, dövlət xadimlərindən Həsən Seyidovun, Bağır Seyidzadənin, Maqsud Məhmədovun, o cümlədən milli dövlətimizin qurucusu, müasir Azərbaycan dövlətinin qurucusu Heydər Əliyev, onun böyük qardaşı Həsən Əliyev. Yəni, bu insanların hamısının mənsub olduğu ailələr Qərbi Azərbaycan ərazisində, o torpaqlarda dünyaya göz açan, orada yaşayan insanlardır. Xəyal məni çox uzaqlara apardı. Mən Zəngəzur mahalının, Qarakilsə rayonunun Uruq kəndində anadan olmuşam. Hələ Heydər Əliyev təhlükəsizlik sistemində işlədiyi vaxt bizim rayonda ikinci katib Azərbaycanlı qadın idi və İrəvan şəhərində bir
tədbir keçirilir. Marietta Şaginyan, Moskvada yaşayan erməni xanımı, Lenindən çoxlu kitablar yazan, onun iştirakı ilə olur bu tədbir və deyirlər ki, ancaq rayonların birinci katibləri iştirak etməlidir. Bizim rayonun birinci katibi erməni xəstə olduğuna görə, xəstələndiyinə görə, o tədbirə azərbaycanlı Gülər Babayevə qatılır. Amma heç kəs bilmir də o tədbirdə nə var, kim azərbaycanlıdır, deyirlər, hamısı ermənidir. Və tədbirin girişində bir erməni sual verir Şaginyana. Nə vaxt biz dənizdən dənizə arzumuzu gerçəkləşdirəcəyik? Nə vaxt biz Türkiyədən və Azərbaycanda olan torpaqlarımızı geri alacaq? Şaginyan cavab verir. İndi Sovet hökumətinin elə bir vaxtıdır ki, bu məsələni çox qabartmaq olmaz. Amma siz bələkdə yatan uşaqlarınızın, körpələrinizin qulağına deyin ki, Türk, Azərbaycanlı sənin düşmənindir və onların yaşadığı ərazilər bizimdir. Gülər xanım soyuqlu bir gündə paltosunu almadan oradan çıxıb düz hava limanına Bakıya gəlir. Axtarır, Heydər Əliyev tapır, hadisəni danışır. Heydər Əliyev hələ təhlükəsiz sistemdə işləyə-işləyə Moskva ilə əlaqə saxlayır. O vaxtı Mərkəzi Komitənin katibini işdən azad edirlər, amma Gülər Babayevanı geri qayıtmağa qoymur. Bilir ki, ermənilər o qisası ondan mütləq alacaqlar. Onu Bakıda ərazidə yerləşdirir, burada orta məktəbdə dərs deyir. İndi bu sənət ocağında yəni tələbələrimlə məşq edirik. Bir anlığa bu çəkiliş mühiti başlananda sadəcə olaraq neçə ki söhbət Qərbi Azərbaycandan gedir. Mən bir anlığa uşaqlıq dövrümə yəni doğuldum, böyüdüm bu məhəllədə Atam musiqiçi olubdu. Yəni evdə musiqi səsi həm yəni o məşqlər və s. O gəldi nəsə xatirəmə. Rock qrupda oxuyuram. Bir müsabiqədə iştirak elədim. Ondan sonra yəni ayrı bir cıxır yol açıldı və s. İdmançı idim. Üçlüyü üzrə idman ustası dərəcəsinə gəlib çıxmışam. Yəni, həyatdır. Gətirdi haradansa səhniyə məni. Bir dəfə atam dedi ki, gör neçə mahnı qoşulubdur bu dostluqdan. Bir dənə erməni bir Azərbaycan dostluğundan bir mahnı yazıb ya yazmayayım. Yox. 72-ci ildə əsgərliyə getmişəm mən. Orada mən bildim ki, valideynlərim artıq evi dəyişib, köçüblər Bakıya. Yəni, bunun səbəbi vardı. Valideynlərim fikirləşdi ki, bunun sonu yoxdur. Konsertdən çıxardacaqlar, oradan çıxardacaqlar, buradan çıxardacaqlar. Axırda, haradasa səhnədə ayrı bir oyun olacaq, bundan məhvulası gedəcək. Mən əskərlikdə olanda tez evi dəyişib gəldilər. O anda da Rəşid Beybutovdan telegram gəldi ki, mahnı teatrına dəvət edirəm, gəl. Mənim tarixim ondan bitdi. Səhsən 8-ci ilin dekabr ayıydı. Adi günlərdən, yəni mən o dövrdə uşaq idim. 10 yaşında bir uşağın qəbul elədiyi adi günlərdən biriydi. Atam gəldi, yadımdadır o vaxtı köhnə qaz 69 Willys deyək də, belə mənə yadımda qaldı odur. Gəldi ki, biz getməliyik.
Ve bizi yığdı o vilisə, o dövrdə Qazaq tərəfdən yollar bağlanmışdı. Biz çox çətinliklə, ailə üzvlərimizlə bir yerdə atam, anam, mən, bacım, iki bacım, qardaşım biz gəldik Kəlbəcər rayonuna. Hansı ki dekabr ayında Kəlbəcər rayonuna, bizim kənddən Kəlbəcər rayonuna gedən, orada yaşayan insanlar bilir. Yəni dağlıq rayondur, 1 metrə yaxın qar var idi. Təbii ki çox təhlükəli yollarla qismət elə gətirdi ki sağ qaldıq və biz gəldik Kəlbəcərə və bizim elə həmin gündən dekabr ayından öz vətənimizi tərk etdiyimiz gündür. 88-ci ilin dekabr ayı. Onu da deyim ki, bizim yeni Daşkənd bir dəfə də 53-də yarısı deportasiya olunmuşdu, 1953-də. 53-də gələnlərin qohumların qapısına getdik. Bir 15-20 gün təxminən orada qalandan sonra yenidən axtarışa düşdük ki, Azərbaycanın harasına gedirik. Gələndə çox ağlayırdım. Deyirdim ki, niyə mən o tər vətənimizdən, yaxşı evimizdən, qonşulardan, qohumlardan niyə aral düşdük? Yadımdan çıxmır. Bizi öz vətənimizdən qovdular, biz də məcbur olduq, gəldik. Gəldik, qaynımızda məskunlaşdıq. Yenə də nə qədər olsa adamın öz evi, öz vətəni, öz işi, gücü çox çətinliklər çəkdik, çox. Bizim rayonun bütün sakinlərini, bütün kəndlərin sakinlərini vəhşiliklə gətirib Naxçıvan tərəfdə qarın içinə tökdülər. Hətta döyüb öldürdükləri də oldu, qarda donanları da oldu. Anam rəhmətli danışırdı ki, qarın altında donandan sonra bizi rahat tapsınlar deyə əllə tutmuşduq ki, donub öləndə birimizi tapan kimi o birisini də üzə çıxarsınlar. Qaynatam gildi, onun qohumları hamısı gəlib, kimisi İsmailidadır, kimisi Saraydadır, kimisi Bakıdadır, orada Gəncədə çoxdular. İş yerini də bilmirdi, o vaxt telefon da yox idi. Elə hərə bir düzdə, hərə bir kəndin qulağında, hərə bir qaşqınlıq evində, hərə bir tərəfə dağıldı. Bəlkə bugünkü günü yenə yerlərini bilmirik çoxsunu. Kim harada yaşayır? Bir hissəsi Zərifə xanımın 47-ci ildə gələnlər, 48 o ərifədə gələnlər, anam tərəfi Səbirbadın Hərşim xalını kəndində yerləşdirdilər. Bir hissəsi Bakıda yerləşdi xalalarım. Budaq müəllimində əmim, bibim hamısı Ağcı bəbdə yerləşib o. Dayısı uşaqların əksəriyyəti də bugünə qədər Naxçıvanda xanlıqlar kəndindədirlər. Yəni Şəhrir rayonu xanlıqlar kəndindədirlər. Həsrət hissi var idi. Çox böyük var idi. Onu bəzən ifadələrində, xatirələrində deyirdi, göz yaşarırdı, kövrəlirdi. Ancaq çoxsunu gizlədirdi içərisində. O toponimlər kitabını yazanda, yəni Ermənistan kitab buradadır. Orada o bütün o yerlərin Azərbaycan adlarını qeyd elədi. O kitab çıxanda elə bil ki, gedib gəlmişdi təzdən ora. Elə bil bir nə isə əldə eləmişdi, qalibiyyət görmüşdü, başa düşürsünüz mə? Ki, mən qalib gəldim, mən sübut elədim ki, orada mən böyümüşəm. Biz böyümüşük, bizim yerlərimizdir, bizim torpağımızdır. Mənim babam da İrəvanda doğulub, iki babalarım da, nənələrim də. Qərbi Azərbaycandan söhbət gedəndə bağrım dağılır, bilirsiniz nə məsələ gəlir ki, mənim əzizlərimin qəbirləri yoxdur, yox vəziyyətindədir. Yəni, mən öyrəndim ki, babam mənim qardaşımdır, nənələrimdir, babalarımdır, xallarımdır. Bunların qəbirləri nə olub? Gedənlər var idi jurnalistlərdən. Dedim, soruşun, Toxmaqköy deyilən bir yerdə idi Azərbaycanlıların qəbiri. Gəldi, dedi ki, mübariz, yoxdur qəbirlər. Dozerlə, yəni, şumluyublar, orada heç Azərbaycanlı qəbiri qalmayıb heç bir. Biz son 105 ili götürdük də Azərbaycan xalqına qarşı. Onun çox böyük bir zümrəsini təşkil edən Qərbi Azərbaycanlılara qarşı törədilən cinayətlərin miqyası görünmür. Və onlara qarşı törədilən cinayətlər soyqırım cinayəti, etnik təmizləmə və bütövlükdə deportasiya məsələsinə gələndə insanlıq üçün ən ağır cinayət törədilir. Ən ağır cinayət törədilir. Bu cinayətlər fiziki cəhətdən
məhv etməklə bərabər bu xalqın, bu millətin həmin ərazidə yaratdığı milli mədəni isə də cinayət törədir. ...1988-ci ilin dekabr ayından çıxan bir gündən, bugünkü günə kimi Göyçə mahalı mənim bir gündə yadımdan çıxmayıb və elə bir gün olmuş ki, mən ora qayıtmaq haqqında bir düşünmüyüm, fikirləşmüyüm. Bizim üçün bir dənə fəxr duyulası bir nüans, bir məqam Ulu Öndərin bizim evə gəlişi idi. Bir məlumat verildi ki, bəs bizim evdə yeni ailə qurulub. Ayın 18-də. Keçən ayın 18-də. Burada yaşayırsınız. Hı. Eviniz var. Burada atamla bir yerdə yaşayır. Bir dənə də ayrı bunlara verməyin. Nə məsləhət görürsünüz? Minnətdarım. Oldu mu? Minnətdarım. Sağ olun. Minnətdarım. Sizə xoşbəxt həyat arzuluyorum. Çox sağ olun. Minnətdarım. Bugünkü gün hal-hazırda qarşısında durub danışdığımız bu ev Ulu Öndər tərəfindən hədiyyə olunub. Bu evdə biz yeni ailə qurmuşduq onda. Bu evdə mənim 4 övladım böyüyür. Mənim üçün ən yadda qalan Heydər Əliyevin bir nitqi oldu. Ulu Öndərin siz Qərbə Azərbaycandan deportasiya olunubsunuz. Bugünkü gün ölkəmizin imkanlarından bu şərait sizin üçün yaradılıb. Amma mən inanıram ki, siz tarixi Azərbaycan torpaqları olan Göyçə mahalına qayıdacaqsınız. Məcburi olaraq vətənimizi tərk etmişik. Məcburi olaraq. Yəni, vətəni tərk eləmək könüllü mümkün deyil. Mən oradan çıxmağımı çox qəmgin bir notlarla xatırlayaram. Köçsək də, biz yenə o vətənə qayıdacaq. Elə o vətəndə ölmək istəyirəm. Mənim uşaqlıq vaxtı ən sevdiyim dağa gedirdik. Mənim atam kolxoz sədri idi. Dağa gedirdik, biz orada əl-əl gəzdirdilər. Oranın gözəl çimənliklərində gəzirdik. Yəni, ağlımda qalan onlardır. Ən çox onu istəyərdim ki, bir dəfə dağa gedim. Vətənimizdir. Qaça-qaça gedərəm. O qədər həsrətindəyəm ki. 18-ci əsrdə, 19-cu əsrin əvvəllərində biz oranı tərk eləmişik. Görün, neçə il keçib, məndə yəni o ağır acı var ki, mən niyə orada olmayayım? O torpaqların üstündə formalaşmış mədəni iş var, mədəniyyət var, zəhniyyət var. Onlar uçub gedə bilməz havaya. O dövrdən bizə qalan o mədəni iş ərməğanlarını təzdən qavramalıyıq, duymalıyıq. Yəni, nəyə görə o torpaq bizimdir? Və insanlar da bilməlidir, istər Azərbaycan insanı, dünya insanı bilməlidir ki, nəyə görə bizim ürəyimiz yanır, nəyə görə biz istəyirik ki, bizim haqqımız olmalıdır ki, o torpaqdan qovrulmuşuq, biz orada yaşamışıq, yaratmışıq. Mən bütün xəstəliklərimin, ağrılarımın səbəbini onda görürəm ki, mən 30 ildən artıqdır o yerlərə getmirəm. Mənim bircə arzum var. Gedib o torpaqda, həyatımızdə başını qoyaydım. O torpağı öpəydim. Laylanı itirdiyin, uşaqlığını itirdiyin, yer işini itirdiyin bir torpağı görmək hamının arzusudur. Atamın kəndinə bir də anamın böyüdüyü həyətə gedərdim birinci. Qalardım orada, yaşayardım. Yerdə qalanım, köçəsi olsaydıq, qalardım. Və
Belki de o müəllimlik peşəm orada davam etdirərdim. Bir şey gitmişti. Bilirəm saat 5. Saat 5'dir sizdə. Sər-sər. Uşaqlar böyüməyə məktəb yoxdur ona görə. Baxdınız. Dedim biraz yatsınlar. Bağışla səni yuxudan qaldırdım. Uzaq ölkədə də yaşasam, xarici ölkədə də yaşasam, həmişə mən ürəyim Azərbaycanlıdır. Mənim ürəyimin yarısı oradadır, anamdır. Anamla hər gün telefonda söhbət edirik. Əlbəttə ki, arzulayardım. Anam ilə birlikdə gedəm o Qərbi Azərbaycana, o uşaqlığım keçən kətlər, Köyçə kəndində dağları gəzdiyim, anam ilə birlikdə gəzərdim. Moruq yığardıq, qəşək çay içərdik. İnşallah bir gün oralarda görüşərik. İnandırıram sizi, əgər bu alınsa, mən ayaq yalın gedərdim buradan oraya. Alınacaq, 100% alınacaq. Ancaq ki, yaşımın o dövrüdür ki, mən görməsəm də mənim nəvələrim, datlarım görəcəklər bunu. Hər əlbət görəcəklər. Gecik teyze var bunun. Biz qayıdıq, torpağı öpüb o torpağı canlandırmalıyıq. Şəxsən mənə bir vətəndaş olaraq böyük ümid verir, inan verir ki, daha bir ata vəsiyyəti yerinə yetiriləcək. Və mən buna ürəkdən inanıram. Ürəyimdə olanları mən hələ ki deməyəcəm, amma babamın məzarını ziyarət etməklə eyni zamanda ürəyimdə olan sözləri dedim. Baxmayaraq ki, mən babamı görməmişəm, o həyatdan gedəndə mən hələ doğulmamışdım. Amma bildiyiniz kimi, o Zəngəzurda doğulmuşdur. Və erməni etnik təmizləmə siyasətinin də qurbanı olmuşdur onun ailəsi. Və məcburən oradan köçüb Şahbuza, ondan sonra Naxçıvanda yerləşmişdir. Əlbəttə ki, biz əcdadlarımızın yolu ilə getməliyik. Onların ruhlarını həmişə şad etməyə çalışmalıyıq. Azərbaycan xalqının üstünlüyü ondadır ki, biz öz qədim ənənələrimizə sadiqik. Və bu nöqtəyə nəzərdən hər birimiz üçün onun ailəsi, onun ulu babaları, əcdadları böyük əhəmiyyət kəsb edir, o cümlədən mənim üçün. Və orada babamın məzarı önündə ürəyimdə dediyim sözləri ola bilsin ki, nə vaxtsa mən dilə gətirəcəm. Nəsil Ağacı sənədli filmində müsahibələri təqdim olunan və çəkilişlərdə iştirak edən şəxslər Qərbi Azərbaycandan deportasiya edilən 100 minlərlə Azərbaycanlının kiçik bir hissəsidir. Rəsmi rəqəmlərə görə 20-ci əsrdə hazırki Ermənistan ərazisindən Azərbaycanlı əhali 4 dəfə kütləvi deportasiyaya məruz qalıb. Bu deportasiyalar zamanı ümumilikdə 1 milyondan artıq Azərbaycanlı öz doğma yurtlarından didərliyin düşərək qaçqın həyatı yaşamağa məhkum olub. Buna baxmayaraq onlar adət-ənənələrini qoruyub, saxlayıb, gələcək nəsillərə ötürürlər. Onların nəsil ağaclarının budaqları burada olsa da, kökləri Qərbi Azərbaycandadır. Onlar böyük faciələr, çətin günlər yaşasalar da, həmişə öz doğma torpaqlarına qayıdacaqları günü ümidlə gözləyiblər. O gün isə indi heç də uzaqda deyil.